Her vaxtınız xeyir dostlar. Bu videoda biz Jenkins serverinə PowerShell plugini instal edilib və ondan istifadəyə qaydasını görəcəyik. Siz də mənim kimi PowerShell'dan çox istifadə edirsinizsə, bu plugin sizə çox yardımcı olacaq işlərimizi avtomatlaşdırmaqda. Gəlin başlayaq. İlk öncə bizə lazımdır PowerShell plugini instal etmək. Bunun üçün gedirik yenə də Manage Jenkins, Manage Plugins bölməsinə və Available'ların siyasında sadəcə PowerShell yazmaqla öz PowerShell deyirik və install without restart deyirik. Bu qədər yetərlidir bizə əslində. Başqa heç bir pluginin install edilməsinə ehtiyac yoxdur. Plugin install olunandan sonra gəlin bir job yaradaq dostlar. New item deyirik. Adım PowerShell qoyaq. Freestyle project seçək. Spesifik belə deyək də skript dili ilə çalışanda baş və yaxud PowerShell mütləq onu harada yerinə yetiriləcəyi barəsində bir restriction təyin edirik. Biz də bilirik ki, Windows nodumuz var və PowerShell skriptləri həmin nod üzərində yerinə yetirmək istəyirik. Həmin nodu seçirik. Build bölməsində görürük ki, PowerShell adında sətir peyda oldu. Öncələr bu bizdə yox idi. Get command deyər isə həmin bu pəncərədə bizim bu get command komandamız artıq slave nodumuzda yerinə yetiriləcək. Amma biz nə istəyirik əslində dostlar? Bizim istədiyimiz biraz fərqlidir. Gəlin çıxışı gözləyək. Görürük ki build yerinə yetirildi, bitdi. Konsol outputda get command komandasının çıxışını görə bilərik. Bizim istədiyimiz əslində isə dostlar odur ki biz slave noddan istifadə eləyərək necə ki biz Ansible'da ad hoc komandaları istifadə edirik. Burada da invoke command komandasının köməyi ilə slave node'dan, slave Windows node'undan digər domendə yerləşən serverlərə qoşulub orada komandaları və yaxud da skriptləri yerinə yetiririk. Domendə qoşulu olmayan serverlərdə də komandaları yerinə yetirə bilərik. Bu zaman biraz çətinliklər olacaq. O zaman o səbəbdən dostlar bütün serverlərinizi domenə salın. DMZ-də belə serverləriniz varsa DMZ-də bir domen qaldırıb onları ora qoşun. Məsələn belədir ki bütün serverlər domendə olsun. Onları idarə etmək bu zaman rahat olur. Okey, bizim istədiyimiz odur ki biz slave serverdə PowerShell skripti yerinə yetirək. Remote serverdə bu PowerShell skriptin nəticələri tətbiq olunsun. Məndə belə bir skript var dostlar. Bu domain controller'a qoşularaq istifadəçi hesabı yaradır. Bu skripti copy paste edəsək domain controller'a orada istifadəçi hesabı yaranacaq. Əgər istifadəçi hesabı mövcuddursa, o zaman skripti yazan adama, skriptə təyin olunmuş adama mail gedəcək ki, istifadəçi hesabı artıq mövcuddur. Bəsit skripti bu, sadəcə 47 sətirli idi. Real həyatda məndə bu skript bəzən 1000 sətrə belə çatır. Çünki skript Active Directory-də hesab yaradır, Exchange serverdə hesabı, mailboxu yaradır, Skype for Business accountunu enable edir, qruplara əlavə edir istifadəsini və s. və s. və s. Active Directory-də yer dəyişmə edir istifadəsi hesabın departamentinə uyğun və nələr, nələr, nələr. Bu onun sadələşdirilmiş, çox sadələşdirilmiş versiyasıdır. Biz bu skripti çağırmalıyıq Jenkins-dən. Çağırmaq üçün isə gördüyümüz digər bir belə deyək də sətirləri istifadə edəcəyik. Bu haqqda məlumat verim sizə dostlar. Burada gördüyümüz error action preference stopdur. Ona görə ki biz remote serverdə fail alarıqsa bizim build jobumuzun fail olmasını istifadə edir. Ona görə bu sətri təyin edirik. Secure password sətrində isə öz remote serverə qoşulmaq üçün istifadə edəcəyimiz istifadəçi adı şifrəni qeyd edirik və həmin şifrə bizdə dəyişən daxilində gizlədilib. Biz bu şifrəni Jenkins-də saxlayacağıq, orada gizlədəcəyik və skriptimizdə açıq şəkildə saxlamayacağıq. Niyə credential biz qeyd eləməliyik? Çünki bizim slave nodumuzda Jenkins'in servisi sistem hesabı ilə çalışır. Sistem hesabının isə digər serverlərdə heç bir lokal admin yetkisi yoxdur. Ona görə də biz cred dəyişənini yaradırıq. Növbəti dəyişənimiz bizim istifadəçi hesabıdır. Remote serverə qoşula bilməmiz üçün mən adətən domain administrator hesabını istifadə edirəm. Alternativ domain administrator hesabını təbii ki istifadə edirəm. Və credential dəyişənini yaradırıq. Biz bunu yaradmarıqsa invoke command adətən bizdə yerinə yetirilərkən pop-up çıxartır. İstifadəçi adı şifrə istəyir. Həmin o pop-up-ın yaranmaması üçün belə deyək də istifadəçi adı şifrəni invoke commanda silent ötürə bilməyimiz üçün biz create dəyişənini yaradırıq. Və əsas komandanın özü invoke command remote computer-a qoşulub skripti yerinə yetirəcəyik. Bu komanda nə edir? Bu komanda
Həmin gördüyümüz bu create dəyişən vasitəsilə DC01 adlı servere qoşulub orada create user PowerShell skriptini yerinə yetirəcək. PowerShell skripti yerləşəcək Jenkins'in build direktoriyasında workspace-də. Ora isə necə gələcək? Git'dən fetch elədiyimiz zaman bura gəlib düşəcək. Həmişə. Okey, nə edirik? Götürürük bütün bu gördüyümüz sətirləri, paste edirik Jenkins job'umuzda. Həmin belə deyək də kod pəncərəmizə gələk bura. Paste edirik, apply düyməsini sıxırıq, gedirik əvvələ. Okey, təyin elədik. Bizə git repozitoriyanı qeyd eləmək lazımdır. Mən artıq git kodu özündə saxlayan git bu həmin bu gördüyümüz kodu əks elətdirən git repozitoriyanı yaratmışam dostlar. Repozitoriyanın URL-ını götürürük, Jenkins'a daxil edirik. Qeyd edirik Clark Kent'in private key ilə ora qoşul. Okey, hər şey qaydasındadır. Main branch-ini istifadə ilə indi hər ehtimala qarşı apply edirik və istəyirik ki, git'a push olunanda bu build işə düşsün. Onun üçün götürürük həmin gördüyümüz bu sətri. Gedirik webhook yaradırıq git'də. URL paste edirik və həmin URL üçün secure token yaradırıq. SSL yoxlamanı söndürürük, add webhook deyirik və burada da save düyməsini basırıq. Apply düyməsini basırıq. Növbəti addımız bizim həmin dostlar gördüyümüz bu dəyişən şifrənin yaradılmasıdır. Kodda açıq şəkildə saxlamamaq üçün. Bunun üçün deyirik use secret text binding bölməsindən secret text seçirik. Dəyişənimizin adını qeyd edirik. Bizim halımızda bu passworddur. Jenkins credential bölməsindən yenə də secret file seçirik. Secret text seçirik. Üzr istəyirəm. Onun faktiki şifrəni yazırıq. ID yazırıq. Bir şey yazırıq. Və avtomatik seçilir. Apply düyməsini sıxırıq. İstəsə yenə də editable email notification qoya bilərik ki, fail durumunda bizim istifadəçiyə adminimizə mail geçsin. OK dostlar, hazırdır. Ondan sonra nə edirik? Skriptimizdə dəyişiklik edirik. Misal üçün də istifadəçi hesabı yaratmaq istəyiriksə, misal üçün deyirik, senior yox, adi system engineer hesabı yaratsın. Tony Star title system engineer, IT operation, office Malibu point, employee IDC və gördüyümüz bu OU-da Active Directory-də biz də burada belə bir istifadəçi hesabı birazdan yaranacaq inşallah. Bir git add git commit deyirik, misal üçün yazırıq yani spark və git push deyirik. Gəlirik job'a. Görürük ki build avtomatik 2 nömrəli build işə düşdü. Clark Kent'in hesabından işə salındı. Sonuncu komiti görürük. Komitin adını görürük və görürük ki success-lə bitdi. Bu zaman bizdə Active Directory-də Tony Stark adında hesab yaranmalı. Budur dostlar, hesab yarandı. Adı, soyadı, display name qeyd olunub. Ofis bölməsi, istifadəçi hesabı generasiya olub, yaradıb, şifrə təyin olunub və şifrə növbəti login vasitəsi prosesində dəyişdirilməsi üçün ayarlanıb. Job title department hamısı qeyd olunub dostlar. Bu qaydada biz istifadəçi hesabını yaratdıq. Yox, əgər build yenidən işə düşərsə, job yenidən işə düşərsə, build nə ad yəriksə, artıq bizdə istifadəçi hesabı mövcuddur. Yenə də bizim jobumuz fail olmayacaq. Yalnız belə deyək də bizim adminimizə xəbərdarlıq edəcək ki, Tony Stark istifadəçi hesabı artıq mövcuddur. PowerShell vasitəsilə belənçini avtomatlaşdırmanı yerinə yetirdiyi dostlar, real həyatda biz PowerShell dəstəkləyən
istənilən məhsulu belə avtomatlaşdırıb idarə edə bilərik. Olsun Exchange Server, Skype for Business, Azure Active Directory, M365, hətta VMware üçün, vSphere üçün, Veeam üçün PowerShell modullar. PowerShell modullar mövcuddur. İstifadə edib yararlana bilərsiniz dostlar. Ümid edirəm video maraqlı oldu. İnşallah növbəti dərslərdə beləliklə PowerShell-dan istifadə edərək daha geniş belə deyə də Jenkins-in imkanlarından istifadə edərək daha geniş belə deyə demolar göstərməyə çalışacağam. İndi təsəvvür edin dostlar, biz beləliklə istifadəçi hesabını yaratdıqsa əslində bizdə Clark Kent hesabının heç bir domen icazəsi yoxdur. İndi təsəvvür edin, biz Jenkins-ə web requestlər göndərərək monitoring sistemlərindən avtomatik belə deyək də bu skriptdən yerinə yetirilməsini həyata keçirə bilərik. Hər hansı disk də varsa, misal üçün Jenkins çobu işə salır, gedib diski təmizləyir və yaxud da HR sistemlərindən, hətta bu da mümkündür təbii ki, misal üçün Adidas-dan və yaxud da SAP-dən bir klik vasitəsilə HR əməkdaşı Active Directory-də istifadəçi hesabı yarada bilər. İnşallah qismət olsa gələcəkdə bu beləncinə maraqlı tasklar haqqında videolar çəkib sizə təqdim edəcəm. Ümid edirəm video maraqlı oldu. Növbəti videolarda görüşənə qədər dostlar. Sağ olun.